Öncəliklə hər birinizi salamlayıram. Bu videoda immun sistemi dostu olan bir çox xəstəliklərin qənimi qara mürvərt bitkisinin özəlliklərindən və faydalı xüsusiyyətlərindən danışacağam. İlk öncə qeyd edim ki, mürvər bitkisi vətənimizdə kəndalaş və ya kəndalaş adları ilə daha çox tanınır. Mürvər bitkisinin dünyada 20-yə yaxın növü var. Ərazilərimizdə isə bilinən iki növdən biri qara mürvər tibbi məqsədlə istifadə edilir. Qeyd edim ki, bitkimiz fırça 30 çəkililər sırası Adox kimilər fəsiləsinə aiddir. Mürvər bitkisinin tibbi məqsədlə əsas olaraq çiçəkləri istifadə edilir. Nadirən isə kök meyvələri də istifadə edilir. Bitkimizin çiçəklərindən çay, cöfər, təbii dərman hazırlanır. Mürvər bitkisini öz bağlarınızda da asanlıqla əkə bilərsiniz. Təbiətdən çıxardığınız köklü mürvər bitkisi əkildiyi yerdə heç bir əlavə qulluq tələb etmədən yetişib artacaq. Bitkimizin olduqca zəngin maddə kütləsi var. Mürvər meyvələrində flavan glikozidlər 0.7-3.5% arası dəyişir. Antosiyan glikozidlər 0.1-0.2% təşkil edir. Eterik yağlar 0.01-0.03% təşkil edir. Fenil karbonik asidlər 3%, az miqdarda ferul asid, kumarin asidi, kofei asidi var. Əlavə olaraq triterpen asidləri də bitkimizdə yer alır. Tam dəymiş, mürvərt meyvələrində isə sitrik asid, limon turşusu, malik asid, alma turşusu, valerian asidi, minerallardan potasiyum, dəmir, mis, mangan, vitaminlərdən B2, C vitamini və fol turşusu var. Mürvərt çaylarının da tərkibi meyvə tərkibi ilə bənzəyir. Quercetin, rutosit, oleinolasid, ursolasid, sianik glikozidlər, eter yağlar oxşardır. Bitkimizin qəbul zamanı təsir forması belədir tərlədici, idrar atıcı, analarda süd artırıcı, bəlğəm atıcı, qan yaradıcı, bəziləri hərəkətə gətirici, iltihab əleyhinə təsir formulaları bilinir, dadı isə yüngül, şirin, acımsı, sərin dadı var. Bitkimizin klinik araşdırmalarına gəldikdə isə aparılan testlərdə xərçəngə tutulma riskini minimuma endirdiyi təsdiqlənmişdir. Eləcə də hər cür mikrovirus, bakteriya, göbələk əleyhinə öldürücü təsirlərinin olduğu təsdiqlənmişdir. Aparılan bir araşdırmada isə doktor Jürgens gecə qara basması deyilən üzərində ağırlıq hissi kimi tənimlənən narahatçılığı sağaltdığını iddia etmişdir. Bu iddianın doğruluğunu təsdiqləmək üçün isə Bir neçə herbalist testlər aparmış və doktor Jurgensonun iddiasını təsdiqləmişlər. Ümumi liştdə bitkimiz hansı problemlərdə istifadə olunur və oluna bilər nəzərsalaq, ilk öncə Almaniya dərgisinin 50 nömrəli yayımında mürvərt çayının soyuqdəymə xəstəliklərində təsirli olduğu bəyan edilmişdir. Bundan əlavə mürvərt çayı xalq arasında hansı problemlərdə istifadə edilir, buna da nəzərsalaq. İlk olaraq grip, soyuqdəymə, burun axıntısı, sinuzit, bronxit, revmatizm, küt və göz iltihablanmasında istifadə edilir. Əlavə olaraq zona xəstəliyi, gecə yanığı, qəbizlik, metabolizma zəifliyi, udlaq və boğaz iltihabı, baş ağrısında təsirli olduğu bilinir və istifadə edilir. Mürvər meyvə və qabığı əsasən küt, revmatizm, siyatik, onurğa sinir narahatçılığı və nevralgiya qarşı xalq arasında istifadə edilir. Bitkimizin çiçək və yarpaqları eyni dərəcədə qarışdırılaraq xompatyorlar tərəfindən cüfər hazırlanır. Bu cüfər isə astma tutmaları, boğulma qorxusu hissi kimi hallarda istifadə edilir. Mürvər cüfəri ilə bağlı heç bir müasir elmi araşdırma aparılmamışdır. Cüfəri xompatyorlar hazırlayaraq istifadə edir. Mürvər cüfərlərin hazırlanma və istifadə qaydalarını isə video açıqlamasında qeyd edəcəm. İndi isə bitkimizin çayı necə hazırlanır? 2 çay qaşığı mürvərt çiçəyi bir dəmliyə əlavə edilir, üzərinə 300-400 millilik qaynar su tökülür, 5-10 dəqiqə gözləndir, süzülür, içilir. Gün ərzində maksimum 1-3 dəfə yeməkdən 40 dəqiqə sonra də içilməyi məsləhətdir. Mürvərt çaylarını sadaladığınız problemlərə qarşı başqa bitkilərlə də qarışdıraraq dəmləyib qəbul edə bilərsiniz. Bitkimizin əks təsirlərinə gəldikdə isə mürvərt səkllərinin bilinən bir əks təsiri yoxdur. Qaydalara uyğun aşırı istifadəyə qaçılmasa tam təhlükəsizdir. Bitkimizin meyvələri isə zəhərlidir. Bu səbəbdən tibbi məqsədlə əsas olaraq səkllər və yarpaqlar seçilir. Düzdür, zəhərli olmasına baxmayaraq internetdə mürvərt meyvələrindən sirop hazırlanır dəymiş meyvələrdən və sadalanan problemlərə qarşı əsasən də fol turşusu çoxluğuna görə qanazlığında istifadə edilir. Hətta meyvələr yüngül qaynadılaraq da qəbul edənlər var. Sonda bitkimizi hansı hallarda, hansı simptomlarda istifadə edə bilərik, nəzərsalaq Əldikdə başgicərlənməsi, baş, baş ağrısısa, əl-ayaqlarda su toplanması, udlaq, ağız içi bronqların şişməsi zamanı, ölmək qorxusu, havasızlıq və nəfəs darlığı zamanı, soyuq küləkdən qorxmaq, əl-ayaqlarda soyuqluq varsa, öskürək, öskürüldüyü halda belə balğam ata bilməmə zamanı, isti yerlərdə nəfəs darlığı varsa, bədən döyülmüş kimi halsızsa, sinə sıxılması kimi hallarda gəndalaş bitkisi istifadə oluna bilər. Bu qədər vətənimizin dəyərli bitkiləri haqqında əlimdən gəldiyincə ətraflı məlumat verməyə çalışdım. Videolarımı faydalı görürsünüzsə bəyənməyi, abunə değilsinizsə abunə olmağı unutmayın. Çox sağ olun. Allah amanında.